Ölkədə vəziyyətin çətin olduğu dönəmlərdə bir çox məşhurlar kimi Manaf Ağayev də yardım kampaniyalarına qoşulub. Belə ki, Manaf Ağayev ehtiyacı olan insanlara ərzaq yardım edib. Söz vermişdim bunlara. Bunlar da gəlib bura, icazə versən bunların da payını verərdik, gedərlər. Bu birinci qardaşım, gözləri görmür. Birinci buna verir. Allah razı olsun. Allah razı olsun. Sağ ol. Allah razı olsun. Sözünüz ver uşaq götürsün. Çok sağ ol. Sağ ol. Allah başını ver. Sağ ol. Sağ ol. Biz geldik 9. bu rayonda bana haber verdiler ki Ağayev Mircəlal əskərlikdə tramvalı Ərəba yaşadığı yer buradır. Özü burada qalır. Elə doğrudan əsir belələrinə vermək lazımdır. Allah sənə şəfa versin qardaş. Allah kürəyində dursun. Tezliklə ayaq üstə qalxasan. Maşallah ayaq üstə sənə onu bilə bilmirəm nasıl durum var. Tezliklə. İnşallah yaxşı olar. Bunu da bizdən qəbul elə. 2 dənə. Halal halal xoşun olsun. Sağ ol. Sağ ol. Çox sağ ol. Hə, biz gəldik Həzəz Donovda, 70 yaşında, 70-dən də çox nənə yaşayır, baxçadır. Gəlmişik oraya, gedək nənəmizi yanına. Nəfərsən? Gəl bəri, gəl bəri, əhqab eləyəm, keçməyəm oraya, əhqab eləyəm. Gəl bəri. Çox sağ olun, əlində olasın. Sağ ol, sağ ol, nəfərsən, necəsin? Sağ olun, çox sağ olun. Buyur, bu... Sizin kimi oğulların sayısında yaşayır. Sağ ol, Allah köməyiniz olsun. Mənə dedilər ki, belə bir nənə yaşayır burada. Əgər yardım paylaşsanız, onu da qeyd et alın. Biz də qeyd et almışsın. Çox sağ ol. Soruşa, soruşa gəlir. Allah razı olsun. Allah bu dərdi bəlanı üstünüzdən götürsün. Sağ ol, anam. Sağ ol, sağ ol. Çox sağ ol. Öpürəm sizi. Halal xoş. Mən Füzuli rayonunun Balabəh mənim kəndindənim. Ha, hiç bilmirdim. Füzuli olduğumu bilmirdim. Laf yaxşı, yerdim sən, mənim yerdim sən. Mənə elə dedilər ki, bir yaxşı nənə var. Biraz vəziyyəti yaxşı deyil, imkan varsa dedim baş üstə gələrəm. Başqa bilmədim. Mənim üçün fərqi yoxdur. Fərqi yoxdur. Hansı rayon onda olsun. Çox sağ ol. Özüm işləm daha yaxşı. Allah sağ eləsin. Allah köməyiniz olsun. Sağ ol. Bunu da sizdən razı olsun. Mənim dostlarım, hamısı dostlarım. Allah həmişə sizə. Yığışıblar. Əbülfəti, Hacı Elsəvərdir, Zahirdir. Onlar yığışıblar deyib bizim adımızdan paylaşırlar. Çox sağ olun. Onlara da sağ ol deyirəm. Hamısına sağ ol deyirəm. Hamısı mənim üçün öz balalarımdır. Öpürəm siz. Biz gəldik indi Sabunçu qəsəbəsinə. Burada da 5 ailə var. Yəni sadəcə çəkilmək istəmirlər. Ona görə də mən hiç məcbur deyiləmədim. Sadəcə bir bacı, bir də uşaq elə ikisi düşdü. Yəni görsünlər ki, 5 dənə də ailə burada gəldi. Halal xoşunuz olsun. Allah razı olsun. Allah bu bəlanı bizim üstümüzdən tezliklə götürsün. İnşallah yaxşı olacaq. Dövlətimiz sağ olsun. Sağ olun, halal xoşunuz olsun. O birilərinə də özünüz paylaşırsınız. Çok sağ olun. Sağ olun. Kardeşim. Kardeş deyil, mənim də vəziyyətim yaxşı döyül. Mədəni marifdə qalan dedim, ala birini deyil bu da sağ olun. Halal xoşunuz. Sağ olun. Sağ olun. Sağ olun. Dostlar, biz gəldik, çıxdıq Keçliyə. Bir dənə xanım zəng eləmiş ki, sizə qurban olun. Bizim vəziyyətimiz yaxşı döyül. Bizə də yardım gətirin. Mükəmm tapmışıq burada, gedək görək nə məsələdir. Siz idiniz zəng vuran? Bəli, Allah kömək olsun. Gəlmək olar? Buyurun, xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Allah sizdən razı olsun. Əvəzim versin. Allah sizi, nə bilimi, həqiqətən deyilmişkən varsınızsınız. Allah haqqı, sizi həməşə izləyirik, həməşə baxırıq. Sağ ol. Allah sizi daha da uzatsın. Bu əziz gündən istəmişəm. Balaların xoş günün görəsən. Allah Tanrının ən xoşbəxt adamısınız ki. Yox, bir dəqiqə, tərifləmirəm, olan şey deyirəm. Hamıda var Rusiya, verən Allahdır. Ancaq Allah Taala yaxşı adamın əli ilə verir. Siz çoxlu şükürlər edin ki, Allah Taala bu yolu sizə açıb, hər adama açmır. Şükür edin ki, sizə Allah qismət edib. Çox sağ olun. Bunu qoy mən deyim, bu efirə də düşsün. Çünki özgənin malına girmək olmaz. Bunu mənim dostlarım yolluyor, bir siz döyürsünüz, hə?
Hani 45 karofkaydı, paylaya paylaya geldik. Ebülfet dostum Leningrad'dan. Hacı Elsever, bir de Zahir benim dostlarımdı. Yığışıblar, deyirler benim adımdan. Bunları payla, yani çünkü ben öz adımdan payla kurtarmışam. Yani dedim onlara da salamınızı yollayın ki sağ olsunlar. Allah onların belə nə tərdin başlarından töksün. Qəribdilər, qərib imamızıya bağışlasın. Bu ayın hörmətinə Allah onlara bir əmin əvəzin versin. Xoşbəxt adamdılar ki, belə şeyə qoşulublar. Allah çok razı olsun. Halal xoşunuz olsun. Allah əvəzin bir əmin versin. Çok sağ olun, çok sağ olun. Təşəkkür edin. Axıra kimi belə olarsınız. Yox, elə mən doğulan da belə doğulmuşam. Bilirəm. Yenə deyirəm ki, axıra kimi belə olasın. Necə varsınız? Maşallah olsun, maşallah olsun. Allah pis gözdən saxlasın. Həqiqət əsəndən də deyilmişkən var imusunuz. Sözə düz adam. Mənim nömrəmi haradan tapdınız? Maraqlıdır. Maraqlıdır. Verən sağ olsun. Allah razı olsun. Sağ olun. Sizin yaxın dostunuz deyilər. Allah kömək olsun. Allah razı olsun. Allah kömək üstə dayağınızda olsun. Sağ olun. Allah sizi bu yoldan ayırmasın. Çox sağ olun. Salam Manaf bəy. Artıq neçənci dəfədir ki biz görürsüz, yardımlar paylayırsınız ehtiyacı olan ailələrə. İstəyir biraz məlumat verəsiniz. Bu artıq bugün neçənci ailəyə yardım veriləcək və bu vəsaitlər hardan sizə verilir? Öz cibinizdənmi və ya kimlərinizə kömək ilə? Mən bunun özümdən gedən deyirəm. 150 karotka özümdən, 200 kilo da ət, hamısı da çəkilişlə olur. Bu özümün öz büdcəmdir. Amma dünənləri paylamışam, başqa bir dostum var idi, siz tərəflərdən de Lənkərandan əl yaradı oğlandı, dostum da Rusiyada yaşayır. O yollamış sizi 30 karotlarla ki alıb paylayarsa. Bu günləri də yenə 3 dənə dostum var, Əbülfət mənim dostum Leningradda yaşayır, öz kətçimdir, uşaqlı dostumdur. Hacı Elsever var, yenə mənim dostumdur. Zahir Astaralı yenə mənim dostumdur. Əbülfət 30 karofka, odusu Hacı 10 karofka, Zahir də 5 karofka ki, əslində onlar deyib adımızı deməyin, amma niyə ki deməyin, halallıq deyəcək bir şey var. Yəni dostlarımla elədilər ki, yəni öz adımdan payla, mən də öz adımdan istəmirəm. Yəni kimisə haqqına girmək olmaz, mən Allahdan qorxan adamam. Öz adımdan payladım getdi, bunları onların adına çatmayan adamlar qalıb, söz vermişdi. Hə, indi inşallah da indi görürüz. Bir də təxminən nə qədər pul vəsaiti xərcləmiş? Valla 10 min manat mən özüm, öz cibimdən. Haradasa elə bir 7-8 minlə təxmini də ki, dostlar verib onlar verir. Bəs məmurlardan kimsə ümumiyyətlə sizinlə görüşür və ya sizə bir hansı bir məsləhət mi deyək və ya pul ayırıbmı ki, yəni bunu da köməkli eləyin. Bizim adımızdan və heç bizim adımız olmasın. Yox, mən heç, əvvəla heç kimə demirəm. Heç bunlara... Yox, ümumiyyətlə, siz hər halda görünürsünüz, tanınmış adamsınız. Yox, deyilməyib, belə bu dostlarım deyilib. Mən ümumiyyətlə xoşlamıram, utanaram ki, məsələ deyim ki, nəysə. Bunlar mənim yaxın adamlarımdır. Ona görə dedi, qardaş, elə verək bizim adımızdan, sən öz adından belə. Dedim, yox, özüm paylayaram, amma sizin adınızdan paylayaram. Nəyə gücün çatır, eləsin, sağ olsunlar. Yəni onlar deyilə, mən yəni xoşlanmam ki, məsələ deyim, yəni hamı görür də, eləyən, mən necə deyim? Siz belə deyək, yardımlar etdiyiniz vaxtda da bunu imkan vermirdiniz çəkdirməyə, yəni görüntüləri əldə eləməyə, amma sizi qınıyırdılar efirdə ki, bəs imkanınız yaxşıdır, yardım. Amma ondan sonra siz, belə deyək, icazə verdiniz ki, biz də eyni zamanda biz də gəlib çəkək, göstərək. Yəni necə oldu fikrinizi dəyişdiniz? Fikrin dəyişmək deyəcək, mən bir dəfə payladım, elədim. Qardım, gördüm efirlərin birində deyirlər ki, filan kəs yardım vermir, filan kəs yardım vermir. Həqiqətən xətirimə dəyir ki, öz elə bir moment deyirlər ki, mən yardım paylaya. Bu oldu ilə istəyirlərdi. Sonra dedim, valla mən açığı gözdən, nəzərdən qorxan adamam. Yəni istəmədim də o, yəni namaz kimi də, eləyirsən də. Qohum əqrabalar var idi, bilirdim ki, yaxşı yaşamırlar, mən təxmini bilirəm. Də. Dedim, elə onlara yardım edeyim. Bundan qabaq 2 dənə qoyun kəsmişdim. Biraz da karoftalar düzəltdim, apardım da adamlar vardı. Verdim, sonra gördüm, yox deyirlər, yox, inanmırıq, göstərin. Amma mən bir söz deyim də, bugün elə bir günü doğrudan göstərmək lazımmış. Bugün göstərmək lazım, başqa günlər yox. Çünki bugünləri prezidentimiz özü dedi, hamımız bir yerdə güclüyük. Yəni, hamı gücün versin, bu bir dənə dövlətin işi deyil, bu elə bir bəladır ki, bu da imkanlı adam, hərə öz büdcəsində 1 min manat, 1 10 min manat, 1 50 min manat, 1 500 manat
Çox kişi yığılanda böyük bir iş görürlər. Amma ən çox köməkliyim nədənsə müğənnilərdən gözləyirlər. Amma bir dənə mənim xoşuma gəlməyən odur ki, yəni müğənnilər gəlsin, mən biz də eləməliyik. Bəli, amma nə qədər müğənnil var? 20-30 dənə müğənnil, söhbət üzrə gedən müğənnilən gedir də, yəni kimsə gedib özün gücün dolandırır. Yəni bununla problem qutarırsa, nə var ki? Ya, Marat bəy, belə bir arqument gətirirlər ki, müğənnilər bir gecə 2000, 3000 qazanır ən azı, ən ucuz müğənnilər. Amma məmurların isə aylıq maaşı 1000 manatdır, yəni normalda. Ona görə hər halda məntiq var biraz. Vallahi mən siyasətə qarışmıram. Yəni mənə belə suallar verilmə özümlə bağlı yardımla. Kim nə qazanır, kişi kişinin pulu saymaz, özünə qismət, bacarana da baş qoymaz. Yəni kim nə qazanır? İndi sadəcə İndi bir Allah şahit ki, şimdi sabah bunu da böyüdəcəklər, çünkü mən kamera gətmişəm, siz burada gördünüz. Yox, dostlar onu da bildirək ki, biz Kanal 13 olaraq çəkiliş eləyirdik 20 yanvar ərazisində və Marat bəyimi gördük. Sağ olsun ki, razılıq verdi bizim çəkilişimizə. Sən də dedin ki, çəkiliş eləyək biri, dedim, elədir, sən elədə, nə var ki burada? Yəni, əslində mən özüm çəkirəm, özüm də paylaşıram, iş başqa lazımdır. Sən də xətirən istəyirəm, mən gizlətmirəm. Bunu gördüm, problem yox, çək, burada nə yapıyorlar ki?